Siz bizə metodikaya əsasən deyirsiniz ki, müəllim olaraq uyğunluq və etibarlılıq prinsipi gözlənilməlidir. Uyğunluq və etibarlılıq prinsipinə əsasən sizin bizə verdiyiniz mövzu ilə imtihan verdiyiniz mövzu ikisi də vəhdət təşkil etməlidir. Etibarlılıq prinsipinə əsasən isə sizin bizdən Dövlət İmtihan Mərkəzində 500 balla, 600 balla üniversitə qəbul edilmiş tələbələr əgər bugün 50 balla çöllərdə qalarsa, ya əsəb xəstəsi olursa, demək ki, sizin təhsil keyfiyyətinizə bir də bax, neçə dəqiqə olur imtihan? İmtihan 150 dəqiqə olur. Mən şəxsən kurikulum suallarına vaxt edib baxa bilmədim. İxtisas suallarının artıq 5-cisindən sonra yorulmuşdum və topladığım 50 bal sırf ixtisasdan qalmaq. Kurikulumu ümumiyyətlə baxa bilmədim. Və ixtisasınızla bağlı olan suallar sizi qane elədi? İxtisasınla bağlı, birinci, MİQ yaxşı tərəflərindən deyək və MİQ siz tərəflərindən deyək. İxtisasımızda bəzi suallar var ki, doğrudan da düşündüyünüzü, məntiqi və gözəl şəkilə tərəf olunur. Zeydə qızım. Yəni, ixtisasımızda elə suallar var idi ki, çox lazımsınız. Siz bizə, yəni, əvvəzdən tərtibə elan eləmişdiniz ki, bu tərtibədə düşəcək. Tərtibənin ümumiyyətlə kənara çıxması, obrazın adının yanlış yazılması. Yəni bu, görkəmli MİQ imtihanıdır. Burada səhv ola bilməz. MİQ sözünün açıqlaması necə gedir? Bəli, müəllim işə qəbul edir. Müəllim işə qəbul imtihanına dəyərli tamaşaçılar siz özünüzü eşitdiniz. Və sizin xüsusi müəllim işə qəbul imtihanlarına getmək üçün super dərsliyiniz varmı? Tərtibələri var. Tərtibələri var. Yəni son illərdə tərtibələr çıxardılar. Buna görə də sevindik ki, artıq bir tərtibə var və tərtibə əsasında müəllimlər müəyyən qədər hazırlaşa biləcəklər. Amma hər il, keçən ildə, bu ildə hər il tərtibədən kənara çıxmalar oldu. Mən bildirmək istəyirəm ki, mənim öz müəllim yoldaşlarımdan var. Keçən il müəllim işə qəbul imtahanında 86 bal toplayan bir müəllim, niyə bu il 27 bal toplayır? Eyni qaydalardır, eyni mövzulardır. Niyə məhz bu il 27 bal toplayır? Yəni, bu açıq şəkildə siz bizə deməlisiniz ki, artıq vakansiya yoxdur. Müəllim, otur evində, hazırlaşmam. Bu qədər, mən özüm iki uşaqla hazırlaşmışam. Yaxşı, əgər bu qədər çətin bir imtihan proseduru varsa, bəs onda 4 il niyə oxuyursunuz? Biz də onu vermək istəyirik. Yəni, dayandırsınlar artıq müəllimliyə qəbulu. Yəni, mən şəxsən ikinci təhsilim müəllimliyim. Mən yenidən abdiyyət olub, yenidən bura hazırlaşmışam və çox böyük ümidlə, çox böyük həvəslə yəni. Həqiqətən uşaqları maarifləndirmək, ədəbiyyat, mənəviyyat deyərək o yola çıxaraq istəyirdim mən uşaqları təhsilini. Amma Təhsil Nazirliyi bu gün o gənclərin ümidlərini ürəyində qoydu. Bəzən təhsil üzrə ekspertlər belə iddia edirlər ki, yəni müdavimlər əsasən institutu təzədən qutarmış, yəni yenicə qutarmış şəxslərə müəllimliyə qəbul imtihanı lazım deyil. Onlar onsuz da sırf ixtisas üzrə, yəni pedagoq ixtisası üzrə təhsil alıblar. Yəni sizə bunun münasibətsiz necədir bu məsələyə? Biz, mən özüm üçüncü kursda oxuyanda, yəni metodika dərsi bizə keçirdim. Amma mən deyərdim ki, istər Dövlət İmtihan Mərkəzi olsun, istər Təhsil Nazirliyi olsun, göz atmaq lazımdır təhsilimizə. Hər kəsin gözü önündədir. Bizim universitetlərdə təhsil aldığımız dərslərlə imtihan verdiyimiz mövzuda tamamilə etibarlılıq prinsipi pozulur. Yəni, mən niyə axı 500 balla universitetə qəbul olmalıyam? Universitetdə əla qiymətlərlə bitirməliyəm, sonra isə müəllim axtarıb tapmalıyam. Küçələrə düşməliyəm ki, bu proqramda məni kim hazırlaşdıra bilər? Hansı müəllim var məni hazırlaşdıra bilər? Ya özəlliklə hazırlaşdırır. Ya aylıq ödəniş hamı bilir ki, aylıq ödəniş. Bəli. Neçə fəndən hazırlaşırdınız? 3 fəndən, həm kurikulumdan, həm də öz ixtisasından hazırlaşırdım. Burada axı niyə metodika keçmiş, pedagogika keçmiş müəllim yenidən çöllərə düşüb müəllim axtarmalıdır hazırlıqsın? Niyə? Orada mənə elə öyrətdi, gəlin orada yollara düşmüyüm. O universitetdə mənə elə bir təhsil ver ki, o universitetdə mənə elə kütləşdir bir ki, mən burada gəlib çöllərə düşmüyüm yəni. Mən özüm iki uşaqla, uşaqlarımın haqqına girərək, hər gün bu yayın istisində, yayın istisində onları baxçıya qoyaraq, ağladaraq. Bir də mən bir şey deyim, baxsa... Burada elə müəllimlər varmı ki, yer dəyişmə üzrə, yəni əvvəl müəllim işləmiş, sonra yer dəyişməyə görə imtihan vermiş müəllimlər varmı? Bax, Əlif hanım, siz müəllimsiz, zəhmət olmasa, onun bir dənə kələ, ardına belə qoyun. Yaxın gəlin. Bəli, bir dardım hazırlayıram. Afərin xanım, siz illərdir bilirəm ki, müəllim kimi çalışırsınız. Zəhmət olmasa, elə müəllimizin yanında olun. Zəhmət olmasa. Bir özünüzü tam təqdim eləyin. Mən Seyidə bax, afərin. Deməli, bir dardım hazırlayıram. İllərdir müəllimlər işə qəbul edir.
başlayanın da bu il ki ve iki il bundan evvel idi siz bizi çekmiştiniz. Bəli. Uşaqlandırmışsınız. Onda imtihanı ləğv elədilər. Yəni dedilər ki, imtihan prosesi düzgün keçirilməyib. Orada önəsə imtihanlarda problem olur. Yenidən təşkil olur. Yadınıza gəldilər. Bəli. İndi biz yenidən nəyi gəlirik? Biz tələb edirik ki, bu imtihan düzgün olmadığı üçün suallar səhv tərtib olunmuş. Bax deyirsə, suallar səhv tərtib olunmuş. Necə səhv? Mövzu üzrə səhvdir, yoxsa açıq, qapalı suallar? Qapalı, qapalı da olsa suallar. Miqdə bütün suallar qapalıdır. Qapalıdır. Amma necədir? Məsələn, durmuş hallərdir, bax, suallarıdır, əsərlə bağlı suallarıdır. Cavab çıxmır. Bu, axı, biz Dövlət İmtihan Mərkəzi illərdir proqramı ilə işləyirik. Dövlət İmtihan Mərkəzi proqramı da şagird hazır. Bax, burada yazılır ki, suallar bərbad idi. Bərbad, səhv. Səhv sual olmasın, çətin sual olsun. Asan, orta, çətin. Bayaq, müdavimin dediyi kimi, suallar o prinsiplərə uyğun deyildir. Kurikulumun prinsiplərinə uyğun deyildir. Suallar çətin olsun. Amma normal, səviyyəli, savadlı, mükəmməl, müəllimin etiraz edə bilməyəcəyi bir suallar olsun. Suallar hamı etiraz edirsə, o suallara heç kəs cavab tapa bilmirsə, cavab tapa bilmirsə, onda bu, burada kimin günahı var? Təhsil institutu, müəllimlərlə əlaqəli işləməlidir. Maddi suallar paylaşmalıdır. Bizə bildirməlidir ki, təhsil institutu. Nə tipli suallar ola bilər imtihanda? Bax, bunda bunu etməlidir. Tək sualla yarım saat bir sualın üstündə müəllim dayanıbsa, bu müəllimin orada vaxtı gedibsə, buna kim cavab verəcək? Niyə müəllim gedib orada 30 bal yığmalıdır? Bu adam, məsələn, bu müəllimlər, savadlı müəllimlər, illərini veriblər hazırlıqlara. Biz müdavim hazırlayan müəllimlər, illərini verirəm bu işə. Müəllim gəlib axırda 53 bal yığanda savadlı müəllim, mükəmməl müəllim hesab edirəm. 53 bal gəldi. 53 bal onun üçün o qədər aşağıdır ki, onu illərin müəllimləri var 60 bal yığdı. Dünən girmək utandığımdan o nəticə gələndə mən bilmədim, hamı tanıyırdı, müəllimlər var tanıyır. Girmək kimisə üzünə baxa bilmədi. Müəllim var, nə bilim, intihar eləmək seviyyəsində. Müəllim var, ürəyə gedir. Adam öz sənətindən əlini üzür. Bunun üçün çalışırlar. Ümumiyyətlə, mən sizə bir sual verim. 4 il universitetdə okuyursam, müəllim. 4 il hazırlaşıb bu universitet bitirir. Bundan sonra həmin o məzunun yenidən bu qədər böyük bir... Bəli. Belə bir geniş vəziyyətdə hazırlaşıb müəllimin, müəllim kimi işə düzəlməyinə ümumiyyətlə ehtiyac